Şair, astronom, ədəbiyyatşünas, nəqqaş, tarixçi, xəttat və rəssam. Azərbaycanlı alim Mir Möhsün Nəvvab bu sahələrin hər birində uğur qazanıb. O, orta əsrlərə aid Azərbaycan silahlarından ibarət kolleksiyası ilə də tanınır. Həmin silahlar hazırda Şuşadakı sərgi mərkəzində qorunub saxlanılır. Qarabağın ədəbi mühitində xüsusi rolu olan Mir Möhsün Nəvvab, həm də batal, hərb sahəsində ilk rəsm əsərləri yaradan rəssamdır. Onun şəxsi silah kolleksiyası isə Azərbaycanın hərb tarixi üçün mühüm mənbələrdən biridir. Şuşada yeni nümayiş etdirilməsinə baxmayaraq, bu kolleksiya ziyarətçilər tərəfindən dərin rəğbətlə qarşılanır. Kolleksiya 1940-cı ildə Azərbaycan Tarixi Muzeyinə alimin oğlu Mirşağa Ağa Mirzadə tərəfindən təqdim edilib. Fərziyyəyə görə batal sujetlərə rəsimlər çəkən Nəvvab silah kolleksiyasını onları naturadan çəkmək üçün toplayıb. Silahların məhz Azərbaycanda istehsal olunması isə tariximiz üçün çox vacib bir faktdır. Burada ümumiyyətlə bütün eksponatlar maraqlıdır. Öz tariximizdir, milli adətimiz, ənənəmiz. Hamısını burada müşahidə eləmək olur. Əsasən bu dəbilqələrdir, hərbi geyimlərdir, zirehlərdir, marağımızı diqqətini çəkir. Bir də musiqi aləti. Şuşa ilə bizim mədəniyyət ocağımızdır. Sərgi mərkəzində təkcə silahlar deyil, tar, kaman, qaval kimi musiqi alətlərimiz də yer alıb. Vitrinlərdən birində Mir Möhsün Nəvvabın 19-cu əsrin 70-ci illərinə aid fotoşəkli və Şuşadakı qəbrinin fotosu yerləşdirilib. Tarixi eksponatlar doğrudan da çox adamı cəlb edir, çox maraqlıdır. Mənim ən çox diqqətimi çəkən bu qədimdən qalan təbərzin oldu. Doğrudan da çox maraqlı bir eksponatdır. Çox təəssüf ki, Mir Möhsün Nəvvabın qəbrini dağıdıblar, ermənilər yamanca qoyublar. Sərgi mərkəzinin həyətində Mir Möhsün Nəvvabın qəbirüstü abidəsi var. Həmin abidəni 1957-ci ildə memar Tokay Məmmədov hazırlayıb. 1992-ci ildə Şuşanın işğalından sonra erməni ordusu tərəfindən dağıdılan abidə bu il bərpa edilib. Şöhrət Eyvazov, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Şuşa.